Hər vaxtınız xeyir. İmtihanı həmişə veririk. Söhbət təkcə təhsildən getmir və bir qayda olaraq artıq 21-ci əsrdə imtihan verəndə həmişə düşünürük ki, bizim aldığımız təhsil, verəcəyimiz imtihanlar bizim üçün geniş perspektivlər açmalıdır. Eyni zamanda söhbət qərbə doğru addımlamaqdan gedir. İnteqrasiyadan. Bu istiqamətdə Dövlət İmtihan Mərkəzi çox uğurlu bir addım atıb. Dövlət İmtihan Mərkəzi Niderlandın çox nüfuzlu bir təşkilatının auditindən uğurla keçib və sertifikat alıb. Bu sertifikat istər Dövlət İmtihan Mərkəzinə, istər potensial imtihan verəcək şəxslərə gələcəkdə nəyi verilir? Bu istiqamətə danışmaq niyyətimiz var. Dövlət İmtihan Mərkəzinin Strateji İnkişaf Şöbəsinin müdiri Vəli Hüseyn Real İntervivdə qonağımızdır. Vəli mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Birincisi, təbrik edirəm həqiqətən də. Bu Dövlət İmtihan Mərkəzinin eyni zamanda qərb dünya sisteminə inteqrasiyasının çox vacib addımlarından biridir. Amma ən sadəsindən başlayaq, ən sadəsinə doğru da gedək. Mürəkkəblərin elə də çox işimiz yoxdur. Sertifikat, aldığınız sertifikat əslində qalsa Dövlət İmtihan Mərkəzindən nə verir? Çox sağ olun, bir daha xoş gördük. Bu xəbəri və xoş müjdəni sizdən paylaşmaqdan da məmnunuq. Dövlət İmtihan Mərkəzi, ümumiyyətlə, qeyd etdiyiniz inteqrasiyaya 1999-cu ildən başlamışdı. 99-cu ildən biz təhsildə qiymətləndirmə üzrə Beynəlxalq Assosiasiyasının üzvü olmuşuq. 2007-ci ildə biz bu assosiasiyanın illik konferansını Bakıda şəhərində keçirtmişik və 2019-cu ildə biz bu konferansı ikinci dəfə Bakıda ev sahibliyini etmişik. Bu baxımdan inteqrativlik Dövlət İmtihan Mərkəzində və əvvəlki Tələbə Qəbul Üzrə Dövlət Komissiyasında artıq mövcud idi. Və 2006-cı ildə Dövlət İmtihan Mərkəzi, əvvəlki Tələbə Qəbul Üzrə Dövlət Komissiyası Educational Testing Services, yəni təhsildə xidmət qurumundan bir auditini keçmişdir və nəzərə alsaq ki, kifayət qədər vaxt keçibdir. Biz növbəti auditi bu ilin əvvəlindən başladıq və bu sertifikat Dövlət İmtihan Mərkəzinə bir neçə istiqamətdə öz üstünlüyünü qatır. Birinci, Dövlət İmtihan Mərkəzinin həyata keçirdiyi xidmətlərdə, yəni imtihanların keyfiyyətini bir daha təsdiq etmiş olur, peşəkar yanaşmanı təsdiq etmiş olur və bununla da Dövlət İmtihan Mərkəzinin əməkdaşlarının, xüsusilə bu sahədə çalışan şöbələrin peşəkarlığını ortaya qoymuş olur və bir daha təsdiq etmiş olur. Bu bir məqsəd. İkinci məqsəd bizdə ümumiyyətlə Dövlət İmtihan Mərkəzinin istər beynəlxalq layihələrdə, istərsə də gələcəkdə hər hansı bir beynəlxalq və yaxud regional xidmətin deyəndə nəyə nəzərdə tuturuq, hər hansı bir imtihanın, misal üçün bizim planımızda var Azərbaycan dili, dövlət dili kimi imtihanı ki, biz keçiririk, onu Azərbaycan dili xarici dil kimi imtihanını yaradaq və bu imtihanın yaradılması o deməkdir ki, xarici ölkələrdə də bu tanınmış olsun. Bu istiqamətdə sertifikat Dövlət İmtihan Mərkəzinin peşəkarlığını, bu istiqamətdə ortaya qoya biləcək məhsulun keyfiyyətinə bir zəmanət də vermiş olur. Üçüncü isə əsas biz müxtəlif beynəlxalq layihələr var ki, istər UNESCO-nun, istər təhsildə qiymətləndirmə üzrə müxtəlif beynəlxalq qurumlar var ki, biz əməkdaşlıq edirik. Onlarla bizim əməkdaşlığımızı daha da möhkəmləndirir. Yəni, onlar Dövlət İmtihan Mərkəzi özü tərəfindən deyil, üçüncü bir tərəfindən bir qiymət nişanıdır bu. Yəni, bizə verilən bir obyektiv dəyərləndirmədir. Və bu haqda da məlumat verəndə artıq daha fərqli yanaşırlar bizim quruma. Və sonda mən deyərdim ki, Dövlət İmtihan Mərkəzi imtihan keçirməklə müxtəlif bilik və bacarıqları qiymətləndirir və müəyyən sertifikat bizim dövlət qulluğu imtihanlarında, misal üçün, sertifikatları biz veririk, istər təlimlərdə hansı bir öyrənmə nəticələrinin sertifikatını biz veririk və sertifikatlaşmaya daha da bir addım atmış oluruq. Yəni, bu addım da həm dövlət qurumlarında, həm özəl qurumlarda, ümumiyyətlə, qurumların sertifikatlaşmadan keçirilməsi, eyni zamanda ekspertlərin, hər hansı bir təhsil üzrə mütəxəssislərin sertifikatlaşmadan keçməsini bir çağırış hesab edirik. Yəni, bu da ümumiyyətlə, sahədə peşəkarlığı artırmış olur. Nə qədər çox sertifikatlaşma olsa, bir o qədər biz daha konstruktiv, daha
belə deyək, məqsəd yönlü müzakirələr və işlər ortaya qoya bilərik. Bəli, mən dediyiniz məqamlarda iki diqqətimi cəlb edən sual var mənim üçün, hər halda sualı. Bu, beynəlxalq tenderlər və Azərbaycan dilinin imtihanı məsələsi. Məndə belə təəssürat yanılır ki, məhz Azərbaycan dilini bilmək, bu biz üçün, mütləqdir Azərbaycanlılar üçün. Amma digər tərəfdən Azərbaycanda təhsil almaq istəyən xarici vətəndaşlar və yaxud da ki, Azərbaycan dilinin ümumiyyətlə beynəlxalq aləmdə bir dil kimi qəbul olması və onun imtihanının verilməsi nəzərdə tutulur burada, yoxsa necə? Bəli, əslində iki istiqamət çox vacib istiqamətlərdəndir. Çünki Dövlət İmtihan Mərkəzini həm də bizim göstərdiyimiz xidmətləri regionda və beynəlxalq səviyyədə tanıtmaq imkanı verir. Birinci, Dövlət İmtihan Mərkəzi beynəlxalq layihələrə və tenderlərə qoşulmaq imkanını əldə edir və bu sertifikat Dövlət İmtihan Mərkəzinin ortaya qoyduğu işin peşəkarlığından bəhs edir. Bu baxımdan bizim işimizi daha da asanlaşdırır. İkinci istiqamət, daha vacib olan istiqamətlərdən də bizim üçün, bu Azərbaycan dilinin xarici dil kimi imtihanın yaradılması və bu imtihanın təbliğ edilməsi. Yəni, ümumiyyətlə, hər hansı bir imtihan beynəlxalq səviyyətə tanınması üçün müxtəlif keyfiyyətin nəzarət edən qurumların dəstəyi vacibdir ki, onlar tanımış olsunlar. Eyni zamanda bu imtihan müxtəlif ali təhsil müəssisələri tərəfindən də qəbul edilmiş olsun. Bu baxımdan peşəkarlığı ortaya qoyan sertifikatın olması, həmin imtihanın hazırlanması, təşkili, təhlili, nəticələrin elan edilməsi, proseslərin də yüksək səviyyədə beynəlxalq standartlara əsasən qurulmasından xəbər verir. Və nəzərə alsaq ki, hal-hazırda Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihanların nəticələri Türkiyədə ali təhsil müəssisələrinə qəbul olmaq üçün bəzi ali təhsil müəssisələrinin tərəfindən qəbul olunur və biz bu sertifikatı istifadə etməklə, çünki bu sertifikat bizim 5 fərqli imtihanlarımızı auditdən keçirmiş olub və bu sertifikatla biz artıq həmin ali təhsil müəssisələrinə və digər ölkələrdə, harada ki, Azərbaycan dilində tədris və yaxud Azərbaycan dilinə yaxın tədris həyata keçirir, onlara müraciət edərək biz özümüzü bəyan edə bilərik ki, peşəkarlığımız təsdiqlənib və bizim imtihan nəticələrinin qəbul edilməsini nəzərə ala bilərsiniz. Yəni, bu da bizim xidmətin ölkə hüdudlarından kənarda tanınmasına köməklik göstərir. Onda eyni məntiqlə demək olar ki, rus dili və yaxud da ki, digər əcnəbi dillər, fransız, ingilis, alman, fərqləməz, italyan, o dillərdə bilən, çox gözəl danışa bilən həmin o şəxslər, bir qayda olaraq ölkəcilərimiz daha çox xaricdə təhsil almaq üçün xarici imtihan sistemlərində öz bilik və bacarıqlarını yoxlayırlar. Faktiki, Dövlət İmtihan Mərkəzində bu imtihanları verməklə bu sertifikat onlara xaricdə artıq təhsil almağa imkan yarada bilər. Hal-hazırda bu haqda danışmaq, ümumiyyətlə, əgər söhbət gedirsə, həmin ali təhsil məsələlərindən ki, harada rus dilində və yaxud türk dilində təhsil verilir, bununla bağlı danışmaq olar. Yəni, biz bu istiqamətdə fəaliyyətimizi qururuq. O ki, qaldı sırf xarici dillərə, məsəl üçün, alman dili, ingilis dili, fransız dili, bu imtihanların keyfiyyətinin artırılmasına əlbəttə ki, bu sertifikat köməklik göstərir. Və bizim də bir neçə digər layihələrimiz var ki, biz bunları keçiririk ki, imtihanlarımızı sıfır adlandıran bir şkala var, o şkalaya, standartlara uyğunlaşdıraq. Yəni, hal-hazırda bizim bu istiqamətdə, yəqin məlumatınız var, biz artıq dinləmə, yazı, kimi komponentləri, hansılar ki, əvvəl qiymətləndirmirdik, onları daxil etmişik və növbəti artıq danışıq komponentini daxil etməkdir. Yəni, bu bir kompakt bir imtihan halında olanda növbəti addım biz həmin imtihanın auditini ayrıca bir təşkil eləməkdir. Yəni, biz indiki qurumun auditini təşkil etmiş olduq. Yəni, növbəti addım artıq hər imtihanın, ondan sonra artıq həmin imtihanı verən şəxs, Dövlət İmtihan Mərkəzi tərəfindən təşkil olunan xarici dillərin imtihanı verən şəxs, artıq biz o sertifikatı alandan sonra imtihana dair. O sertifikatın logosunu da həmin dillə bağlı olan sertifikata əlavə edəndən sonra artıq tanınma daha da artıq olacaqdır. Və biz digər ali təhsil məsələlərinə müraciət edib, bizim imtihanın nəticələrinin tanınmasını sorğusuna edə biləcəyik. Bir sözlə, dünya imtihan sistemində artıq bizim reytingimiz artır. Bəli, məqsəd, yəni gələcək strategiya bundan bağlıdır. Sertifikatı görə, məsələn, onun üstündə, mənim çox maraqlıdır orada, həmin o sertifikatı konkret olaraq
Məsələn, hansısa bir maila ataçeli qoyanda o sertifikat həmin şəxsə nələri məlumat verir ki, uzun zadı yazmaq lazımdır, bəli, sertifikat var. Tamamilə doğrudur. Yəni, biz elə dünyada yaşayırıq ki, artıq e-mail kommunikasiyası kifayət qədər çox vacib peşəkarlığın bir hissəsi olubdur və burada e-mail məzmunu adətən uzun olanda yorucu olur və qısa konkret olması çox vacibdir və qurumun tanıtımında artıq bu sertifikat kifayət qədər öz belə deyək, işini görəcəkdir. Yəni, əlavə məlumat vermədən artıq üçüncü tərəf tərəfindən verilən auditin nəticəsi kifayət edir ki, peşəkar kommunikasiya başlansın. Göstərə bilərsiniz. Mənim çox maraqlıdır hər halda həmin o sertifikat və bu sertifikata baxanda sağ tərəfdə böyük bir siyahını görəm. Həmin o siyahı əslində qalsa özünə nələri ehtiva edir? Deməli, bu sertifikatda qeyd olunan iki vacib Dövlət İmtahan Mərkəzinə aid məlumat var. Birinci siyahıda bizim 5 imtahanımız. Birinci buraxılış imtahanı, ikinci bakalavr və magistratura qəbul imtahanı, sonra dövlət qulluğu imtahanı və qabiliyyət imtahanı. Bu imtahanlar sertifikatdan keçiblər. Sonra bizim konkret şöbələrimiz var ki, 7 şöbədir. Bu imtahanların yazı yoxlama ölçmə materiallarının hazırlanması şöbəsidir. Bu informasiya və texnologiya təminat şöbəsidir. Bu çap ilə bağlı olan bizim qurularının işlənməsi şöbəsidir. Və bizim bu istiqamətdə əsas fəaliyyəti görən təşkilat şöbəsidir ki, bütün imtahanların təşkil edilməsində fəal iştirak eləyir. Bir məqamı da dəqiqləşməsi, bu sertifikatın verilməsi eyni zamanda bizim ümumilikdə təhsil sistemimizin növbəti yüksək pilləyə addım atmasının bir nəticəsidir. Belə də qiymətləndirmək olar ki, ümumiyyətlə, təhsildə qiymətləndirmə təhsil prosesindən kənar qala bilməz. Və biz istər imtahanların özünün, istər dərsliklərin, istər dərs vəsaitlərinə dəstək olan materialların hazırlanmasında da bir kompleks yanaşmanı ortaya qoyuruq. Bu baxımdan bizim qeyd etdiyimiz, mən bir şöbənin adını qeyd etmədim burada, bu monitoring, dərsliklərin monitoringi. Bu çox vacib bir şöbədir ki, bütün bizim belə deyək də, məzmunla bağlı olan məsələyə dəstək verir. Yəni biz istər imtahana hazırlıq baxımından, istər bu kurikuluma uyğun materialların təqdim edilməsi baxımından biz dəstək verən bir rolu oynayırıq. Bu baxımdan bu şöbənin də xüsusi olaraq auditdən keçməsi onu göstərir ki, həmin şöbənin fəaliyyətinin də qurulmasında peşəkar yanaşma ortaya qoyulubdur və imtahanların keçirilməsi, məzmun, o cikl deyək də, bizim bir ciklımız var. O cikl düzgün qurulduqdan sonra artıq müəyyən nəticələrin yüksək olmasını gözləmək olar. Bizdə də yanaşma belədir ki, təhsil sahəsində qeyd etdiyim kimi sertifikatlaşma, yəni biz sertifikatlaşma deyəndə əslində imtahan və sertifikatlaşma. Yəni imtahan özü özlüyündə yalnız imtahan vermək üçün olsa bir mənası olmazdı. Onun sertifikatlaşması, yəni bu imtahanın nəticəsi olaraq nəyə cavab verir? Bu sertifikasiya prosesinin həm bizim sahədə, həm digər sahələrdə də tətbiq olunması düşünürük ki, təhsil sahəsində keyfiyyətin artılmasına dəstək vermiş olar. Və eyni zamanda mən dövlət imtahanlarında çox maraqlı bir tərəf var. Bəlli məsələ ki, təhsildə danışıq, amma eyni zamanda imtahan verib dövlət qulluğuna keçmək istəyən həmin o şəxslər də sizin imtahan mərkəzindən gəlib mütləq keçməlidir və belə demək olarmı ki, həmin şəxslər artıq beynəlxalq sertifikat almış dövlət imtahan mərkəzində imtahan verməklə sanki bir növ özünün növbəti rangda artıq beynəlxalq müstəvidə hiss eləmiş olur təhsilin nöqteyi nəzərdə. Bəli, elə də təqdim etmək olar və əslində biz öz əməkdaşlarımızın peşəkarlığını bir daha təsdiq etmiş oluruq. Və bu peşəkar yanaşma o deməkdir ki, sertifikatlaşmada biz ortaya qoyulan standartları düzgün yoxlayırıq. Yəni, namizədlər əgər əvvəl düşünürdülərsə ki, hər hansı bir yanaşmada yanlışlığa yol verə bilər Dövlət İmtahan Mərkəzi, hər hansı bir, bəlkə hansı bir standartlara uyğun deyil qurulan bir fəaliyyət, yəni bu bir göstəricidir ki, Dövlət İmtahan Mərkəzi
öz fəaliyyətini standartlara, beynəlxalq standartlara uyğun qurur və bu beynəlxalq standartların nəticəsində əldə olunan sertifikat namizədlərə o hissi verə bilər. Mən də bu dediyiniz həmin o məqamlara baxıram. ISO 9001, ISO 17024, ISO 17065 idarə etmənin keyfiyyəti, heyətin qiymətləndirilməsi və xidmətin qiymətləndirilməsi. Məhz xidmətin qiymətləndirilməsi artıq həmin o imtahan sisteminin Bəli. Daha yüksək rangı qalxmasını Bəli. Göstərən bir məqamdır. Bəli, tamamilə doğrudur. Və hər halda strateji inkişaf şöbəsinin müdürüsünüz və bəlli məsələdir ki, əgər belə sertifikatlar alınırsa Dövlət İmtahan Mərkəzinin üçün konkret bir strateji inkişaf xətti var. Sir deyilsə. Çox sağ olun. Ümumiyyətlə, məqsəd hər bir ölkə dünyaya nəyinəsə qatqı qatmalıdır. Yəni, bu bir belə deyək də, məqsəddir. Ümumiyyətlə. İstər bizim qurumda, digər qurumlarda da. Və Dövlət İmtahan Mərkəzi beynəlxalq səviyyədə nə ilə qatqı verməyə çalışır? Bizim qeyd etdiyimiz kimi müxtəlif imtahanlar var ki, biz çalışırıq ki, onların nəticələri beynəlxalq səviyyədə tanınsın. Bu bir məqsəd. İkinci məqsəd, biz elə bir geopolitik vəziyyətdə və yerdə yaşayırıq ki, artıq bizim regionda istər qonşu ölkələrimizə, istərsə də ki, digər Asiya və Avropa arasında olan inteqrativliyə töhfə verməyimiz vacibdir. Və biz çalışırıq ki, mərkəz olaraq Dövlət İmtahan Mərkəzi bir regional haba çevrilsin. İstər müxtəlif beynəlxalq imtahanların verilməsindən bağlı, istərsə də beynəlxalq layihələrin iştirakçısı olaraq digər post-sovet məkanında olan ölkələri bu layihələrə cəlb edərək bir mərkəz olsun. Və ona görə də beynəlxalq imtahanların təşkil edilməsi ilə bağlı müxtəlif lisenziyaların əldə edilməsi əsas hədəflərdəndir ki, bu audit sertifikatı da ona imkan da verəcəkdir və əməkdaşlığı gücləndirəcək bu istiqamətdə. Minnətdaram Sevənim əlim. Bir daha uğurlar, əla göstəricidir, əla nəticədir. Çox sağ olun. Uğurlar. Təşəkkür edirəm. Çox sağ olun. Dövlət İmtahan Mərkəzi Strateji İnkişaf Şöbəsi Müdiri Vəli Hüseyin Real TV-da qonağımız idi və bir məqam da var. Dövlət İmtahan Mərkəzi post-sovet ölkələrinin müvafiq qurumları arasında qeyd olunan keyfiyyət sertifikatı əldə edən yeganə təşkilatdır. Əla göstəricidir, etiraf eləmək lazımdır və bu bir daha bizim hər birimizə gənc, orta yaşlı, yaşlı fərq eləməz amma hər halda inkişaf etmək istəyən hər bir şəxsə bir mesajdır. Təhsil almaq mütləqdir. Ələl xüsusda biz bu sertifikatı Dövlət İmtahan Mərkəzi alıbsa, deməli, bizim təhsil sistemimizdə inkişaf sürətlə gedir. Oxumayasa, nə edəsən? Həqiqətən oxumaq lazımdır. Salamat qalın, əsas olun.